İşğaldan azad edilən ərazilərə bu günədək 2066 ailə, yəni 8003 nəfər köçürülüb. Keçmiş məcburi köçkünlər Füzuli şəhərində, Talış kəndində, Ağlı kəndində, Şuşa şəhərində, Laçın şəhərində, Sus kəndində, Zabux kəndində və Xocalı şəhərində yerləşdiriliblər. Bu ilin sonuna də isə 20 yaşayış məntəqəsi olmaqla daha 5 şəhərə və 15 kəndə 20 min keçmiş köçkünün köçürülməsi planlaşdırılır. Hazırda 100-dən çox şəhər və kəndin baş planı təsdiqlənib. Bir çox şəhər və kənddə inşaat işləri aparılır. İşğaldan azad edilən ərazilərin ilk köç tarixinə nəzər salaq. Füzuli şəhərinə köç 18 avqust 2023-cü il. Talış kəndinə köç 16 mart 2023-cü il. Ağalı kəndinə köç 19 iyul 2023-cü il. Şuşa şəhərinə köç 11 may 2024-cü il. Laçın şəhərinə köç 27 may 2023-cü il. Sus kəndinə köç 11 may 2024-cü il. Zabux kəndinə köç 25 avqust 2023-cü il. Xocalı şəhərinə köç 27 may 2023-cü il. 24-cü il. Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad edilən ərazilərə köçürülənlərin sayına gəldikdə isə Füzuli şəhərinə 822 ailə, 3132 nəfər, Talış kəndinə 20 ailə, 90 nəfər, Ağalı kəndinə 175 ailə, 871 nəfər, Şuşa şəhərinə 177 ailə, 672 nəfər, Laçın şəhərinə 552 ailə, 2031 nəfər, Sus kəndinə 59 ailə, 215 nəfər, Zabux kəndinə 217 ailə, 823 nəfər, Xocalı şəhərinə 44 ailə 169 nəfərin köçü baş tutub. Növbəti aylarda da işğaldan azad olunmuş ərazilərin bərpa tikinti qrafikinə uyğun olaraq mərhələli formada inşa edilmiş evlərə ailələrin köçürülməsi həyata keçiriləcək. Böyük qayıdış proqramına əsasən Qarabağ və Şərqi Zəngəzura 2026-cı ilədək 34500 ailə köçürüləcək.